Fəsil 12. Dənizin məhsulları. Dənizin payları. Martinin evi 22 sentyabr idi deyəsən. Mənim evim yandı, mənim bütün pul paramla. Polislə biraz problem vardı, amma iddi hamısını həll elədi. Evdə təbii ki, sığorta yox idi. Ona görə də bu poxt var idi, yox idi. Leonu xilas elədim azından. İtdi, siz səmirsiz. Frank Winch inanmır. İnanmıram Frank Winch bilə hardadır. Zırt pırt. Aha! Hemen o Genri Gagaş vardı, Leon öndürmeye gönderilen Gagaş. Hemen o Gagaş tapşırığı yerine getirebilmedi. Çünkü biz gittik haberdar elədi. O da göz yumdu da ona. Getdi Leo da şehri tərk elədi zırt pırt. İndiye efsaneye göre Leon'u tapa bilmedi. Ama misiyanı keçirə bilmədiyinə baxmayaraq, yani tapşırığı yerine getirə bilmədiyinə baxmayaraq, yenə də onu öz komandamıza qəbul elədi. Bu hemen o bizim mafya ailəsinin HR deyirlər ona, nə deyirlər HR'ı. Mən Trigint Aseptem, mənə sadəcə Aseptem deyə müraciət edə bilərsiniz. Bu gördüyünüz İtalyalı Gagaş Vito'dur və Mafia 2 Definitive Edition seriyasına baxırsınız. O telefonun səsi də mənim mazgı elədi. Kifayət qədər balıq yağı yemeyənlər və diqqətsiz insanlar üçün bir daha təkrar eləyim. Mafia seriyaları 5-ci günü saat 20.00-da çıxır. Yəni hər həftənin 5-ci günü. Mənə hələ də suallar yazdılar ki, Mafia seriyası nə vaxt gəlir? Niyə dağla, niyə? Salam Vito, Genri də danışan. Əbdən bir pox yarışmaq istəyirəm, qoşulmaq istəmirsən? Lincoln Park'a gəl danışaq. Silahını da götür. Yaxşı, gedək. O hemen Genri, ay da bu nə dalı əlimi çırptım, gözlüyüm bir dənə bunu qırağa qoyum. Genri və Joy ilə Lincoln Park'da görüş. Genri nəsə iş çevirmək istəyir, pul tutmaq istəyir. Ay bilə, nəpsi gün də dala buralar. Aa, paltar geyin deyir. Haradadır? Paltar bu şkaf buradadır. Nə geyinək? Bizim bütün paltarlar da yandı da. Yaxşı, bunu geyinək ağzından. Olanımız budur. Təzəsini alaraq. Pulumuz var abi şey. 80 dolar. Ay, nə kasıb adamlar. 10.000 pulumuz var idi. 10.000 bir kənara. Mənim gülkümün maşınım xarab oldu. Blə, mən yandıran o deyir. Yoxsa yox. Ay, sənin... Garajın divarlarını öpüm. Bu ne de olur? Bu ne rozu bu da? Ne kadar şey bu? Bu dakika çok büyük seçim arasında kalmışam. Rozovu Niva'ya, Niva'nın Rozovu babası yoksa böyle bir şey. Yaxşı bunu götürək. Sese bakın. Öpürəm. Ağzımdan bu mənim maşınım xarab olmadı. Daha doğrusu mənim deyil de mən də hardansa əkişdirmişəm. Ama mənimdir da yani. Xərci koymuşam. Möhtəşəm. Maşına xərc söymüşəm. Görmüşsən, bu üstündə toster qoydurmuşam ki, daha sürətli geçsin. Başım fırlandı, Allah çox riskindəsə oldu. Şükür, şükür. Sevindim, oğraşdı, pis olmuşdu maşına. Ki, bu maşını satsam özü elə bir 3.000-4.000 pul eləyər də. Burası da bu cınd... Ay, cındıra baxı ye. Durub sən ananı ağladacam axı orada. Ay, içinə bəhməz. Neysə, əsəb oldum. Arxamızda da polis düşdü. Yəqin ki, hiss eləyirsiniz, bugün biraz əsəbiyəm. Çünki işdən gəlmişəm, yorğun gəlmişəm və durub mafiya çəkirəm. Bizim mobilçi maşındır. O, deyəsən bizim mobilçi maşındır. Nətər qoymuşuqsa yolun kənarında, orada da qalıb. Neyse, bu olan yerdə lazımdır. Məsələ, kapatımızı qaytarmaq lazımdır. Polis maşını heç çata bilmir bizə. Polis o kadar bir abur oldu ki, dedi, daha yaxşı qaqa git. Bıraxdı, dəymədi. Şükür, öpürəm, o qarajın divarlarından öpüm. Şeydi, saxlayıb maşınımı. Möcüzəvi şəkildə. Ona bak, sən donla nətər dullandın oradan. Yaxşı. Belə başa düşürəm, belə qayının falan yoxdur. Ona görə də, bak, belə zənə gedək. Gedək düz bu şeyin yanına. Ayda, ayda, ayda. Maşından sütlərinə çıxasıydı mi? Salam, Vito, otur. O şey oxşadı, Rainer, otur.
O söhbətə oxşadı. Baxanları bilər. Klementeni öldürməyin yeganə səbəbi konkurensiyadır. İndi də ona son maniyəni qaldırmaq lazımdır. Frank Vinci'nin qarşısını almaq lazımdır. Frank Vinci də başqa mafiya ailəsindəndir. Sən elə düşünürsən? Hə, deyir, ciddi insanlarla danışdım. Güvənli insanlarla. Yaxşı da görüm, sizin bizim nə dəxlimiz var? Hə, siz də ondan bir eləyə bilərik də bundan. Fransadan heroin gəlir. Nəsə pul falan zırpır. Deyir ki, nə işə daşıyaq ora bura? Narkotik. Və Falcone, Falcone bilmir. Bilsə nə olacaq? Uzaq başa dolya istəyəcək. Karlo'dan başka kimden alacak ne iş, narkotiki? Deyir ki, tapmışam. Kitaylılar. Kitay imigrantları narkotik daşıyır. Ay siz uğraşlar. Sizden xeyir gelmiyor da bize. Rasist deyelim qətiyen ama olan odur. Uğraşdı məni Twitch ban eləyir bu söhbətlərə görə. Ona görə gəlmirəm. Aha. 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 Neyse, babat rəqəmlərdən danışırlar. Haradan götürəcəyik 35 min? 35 min pul lazımdır ki, alıb sonra neçə qatını çıxarsınlar pulun. Mayasına 35 lazımdır. Əgər 45 qaytaracaqsa 35 verəcək. Bizə nəsə haradansa borc götürmək istəyir. Neyse, borc pul götürürük. Sonra əlavə 10 min də qaytarırıq üstündə. Amma özümüz də 100 mindən çox pul qazanırıq. Akşi, Vinci düz deyir. Narkotiklər pisdir, zırtpırt. Nəysə, bu qaqaş deyir ki, mən bu boyda puldan ötürü narkotiklə işləməyə hazıram da, yəni. Ox, puu! Oğraş Genri. Mən Genri xoşuma gəlmir. Nə olsun Vito'ya kömək elədi? Genri cındırın yekəsi görünür mənə. Vito, xiyar olma, 20 min amıq, nə vaxt? İndi. Razılaşmasaq, Tongi başqa adamlar tapacaq. Tongi yəqin kitayları deyir. Davay, razısansa Bruno'ya getdi. Vito, bizə pararsan ara. Palisade Street'dədir. Maşınımda o qədər yer yoxdur, biriniz kapotda oturasınız. O tosterin üstündə oturarsınız biriniz. Və mənim maşınım anı? Mənim maşınım anı? Va, nə cəb, valla dalaşmadı. Mən elə bilirdim bu oyunda, o sumkaya bax. Mən elə bilirdim bu oyunda saqqallar jivoydu ki. Bu jivoy deyil elə də. Amax, maşın anı? Əbta, buradaymış hala. Sən bu maşın bura necə gəldi, çıxdı? Ayda, der maşına hamı yerləşməyəcək. İndi mənim maşın burada çöldə qalacaq. Ayda, sizin ağzınızı, üzünüzü, gözünüzü bəhməz. Nəysə, gerək bu kişinin köyünə yekə maşını götürərdim də. Orada iki dənə maşın vardı axı. Biri 4 nəfəri idi, biri də buydu. Mən də bunu götürdüm. Dayağıma gəlmədi ki, bəzi missiyalarda 3 nəfər gedirik axı. Və bilən polis maşını yetsin, maşınlardan birini götürərik. Məncə bu okeydir. Get polis, get. Aa, bu da 2 nəfərlikdir. Olmadı ki bu. Aha, bunda gözlə, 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 səbir ol. Aha. Qıfıl açmaqda ustayam. Gördünüz, neçə saniyə keçdi? 3 saniyə. Hətta sustum. Mənim susmağım sizə elə də çox narahat eləmədi, yəni elə də çox problem gətirmədi. Getdiyimiz adam kimdir? Onun adı Bruno'dur. Şəhərdə... Nə deyir hala? Nəysə, deyir Bruno verməsən olacaq bizə Türk'ün məsələ, nə işə, narkotikləri. Bilmirəm, niyə narkotika nə işə deməyim gəlir? Bilmirəm. Biz tərəflərdə o poxa elə deyirlər, o zəhərmara elə nə işə deyirlər. Əsən nə işə o deyil, nə işə o məncə başqa formasıdır, narkotik deyək də, gəlin rəsm adına. Mən bunun oyunu qışı maşında olaq, limon rəngində. Qəşnə, genə danışır da, danışır ki, o Bruno bizə narkotikləri verəcək, o izi bu izi yoxdur. Birindən pul alacaq, aa, yox, puldan söz gedir, Bruno bizə pul verəcək. Yoxsa, mən öncə çaşbaş qaldım, gəlin mən də sizinlə bir yerdə oynaya-oynaya baxım. Çünki sizə bunu izah eləyəndə qədər özüm unutdum söhbət nədən gedir. Diş görüm. Daha doğrusu fikrim yayındı. Haradan giririk? Hanı girişi buranın?
Buranın girişi anı amıq. Hepsi burada yəqin ki. Arxadan, hə, arxadan. Aha. Amıq, gəl çıx çörə. Salam, biz Bruno'nun yanına gəlmiş. Bruno Mars'ın yanına. Salam Kenny. Silahınız varsa ver bura, mən sizə baxacağım. Kim dala bu? Salam Bruno. Salam Kenry. Ne itin ağzı be burada? Mənə 35 min pul lazımdır. Aa, bu kadar puldu, bura çok puldu. De görüm, niye sen o boyda pul vermeliyim? Sen ne pox sanki? Elə dedi daha, yani mənası oldu. Mənim çok babat işim var da konkret. Haftanın sonunda 45 min qaytaracağım. Ay sen açgilərinə tüpürüm. Ne işi? Deyir, bağışla da buna, sirdi. Onda 45 min azdı. Məni 65 min tutar. Yox, amıq. Götün şişməsin. 50 min. Genri, genri. Garantiyalarım yoxdur, sən pul qaytarasan. Sən də başqa adamın yoxdur gedəcək. Tak şu da de görək. 60 min. Deyək ki, bu prosent deyil də. Dolyadır, gəlir dolyasın. Ay, sənin açqinə qusum. 55 və nöqtə. Yoxsa heç işə də baş qoşmayacağım. Yaxşı. Mən sənə 35 min verirəm bugün. Sən də mənə 5-ci günə qədər 55 verirsən. Verməsən, sənə butulkaya oturacağım. Hər həftə 10 min artacaq. Qaytarmasan. Yaxşısan? Hər şey 5-ci gün olacaq. Ladna, ladna. Isaac, 35 min gətir də 20-liklərlə. Görsən, sənə güvənirəm gəlini. Amma dolasan... İncildeki müdrik sözleri hatırla. Kısaca Big Bang kodu yazacağım. Anan ağlayacak. Baxın, hər ehtimal qarşı pul mənim deyil. Ona gördü, məndən qurtulmaq istəsəz. Bilsiz ne olacak axırı? Kreativ bir şey tapamadım demeye. Ne yaptın? Yoxlamaq sən? Yox, daha inanırım sözünə. 5-ci gün getirəcəm. Ümid edirəm. Davay, uğurlar, brat. Yüzündən cındırıq yağır. Bu siz kim oxşuyur? O Kuraj adlı multik var idi. Bənövşəyə it. Var idi. Adı Kurajdı, ama it kimi qorxur. Ey belə, itdi də özdə elə. Qorxur hər şeydən. Bax, həmən o itin o itdə orada bir dənə cındır kişi var, həmişə iti pisgünə qoyan. İti həmişə linçləyən şeylər demişdirlər demiş. Bax, həmən o kişi oxşuyur oradakı o cındır kişiyə. Zəhləm gedirdi ondan. Muriel'in şeyi. Muriel'in əri. Muriel onunla niyə evlənib bilmirəm. Mən evlənməzdim. Üzür istəyirəm, polis bey. Nə əcəb indi oyandın? Hala, oğurluq maşınla gəldin, vurandan sonra oyandın. Polisə işlidir, nə olar dayan. Oy bilə, sıxışdırdı məni. Oy, bağışlayın xanım, bağışlayın. Gəl onda kruq vuraq da, nə qaraq, polis orada ilişdi qaldı əslində. Elə yaxşı oldu orada ilişməyi. Belə kruq vurarıq, ona kimi bizi itirərlər. Nəsə danışırlar aşağıda. Nəsə köhnə xatirələrdən falan. Rus dilində bilənlər təbii ki oxuya bilər, qulaq asa bilər. Mən onu tərcümə eləməkdə, yəni biz siz nə tərcümə? Söz və söz tərcümə eləmək biraz çətin də açığı deyim. Videonu da yenidən baxıb tək-tək səsləndirmək biraz mənasız boş vaxt ikisidir. Məncə sizə daha çox mənim oynamağım və mənim izahım maraqlı gəlir. Ki təbii ki baxmazdınız yoxsa səssiz versiyasına baxardınız keçirməyin. Var elə bir şeylər, internetdə yazsaz hansısa bir oyunu səssiz şəkildə rəylər olmadan
tapmaq olur keçirməyini. Və buna baxırsınız deyə maraqla öpürəm sizi. Bunu eşidirsinizsə rəylərdə bu anı yazın. Bu momenti yazın. Bu an altında ürək sözlərinizi yazın. O qızın ayağından vurdum. Hə. Bu ana qədər baxırsınızsa, dəyər verirsinizsə, yəni bu ümumiyyətlə bu seriyaya baxırsınızsa, məlum məsələ. Öpürəm sizi. Aha, tak çatdıq mala. Bu tak parazit sözünü dilimdən yığışdıra bilmirəm. Çox üzr istəyirəm. Mən əslində xarici dil bilməyimə baxmayaraq Azərbaycan dilini tərcih edirəm. Doğma dildə çıxma şey eləməyim. Aparmağı oyunu tərcih edirəm çünki kanalımız Azərbaycan oyun kanalıdır. Azərbaycan Let's Play kanalıdır. Ona görə də Azərbaycan dilini tərcih edirəm danışmağı. Amma arada parazit sözlər, beynəlmiləl sözlər və söyüşlər və xarici dildə söyüşlər və xarici dildə ifadələr səslənir. O da ki, nitqimizin adi vəziyyətidir də bir növ gündəlik istifadədə olan sözlərimizdə ona görə dildən düşmür. Həm də ki, maraqlı olsun. Mənim arxamca gəlin, gentlemenlər. Van, Mr. Van sizi orada gözləmək. Nə belə səssiz-səssiz gedir, yala? İki başlı kran var orada. Niyə? Burada da var. Buna tranik da, la. Mr. Van sizi gözləmək. Aaa, amıq, Mr. Van haradadır, eşşən... Nəyisə. Of. Hani sizin o Mr. Van'ınız? Üzündən elə bir şey vururlar, balta ilə qoyublar sıfatından, bilən ona baxın. Balta yox, şeylə, çəkizlə. Yoxla, əllə. Xoşlayırsaq əlləməyi. Uy, bilə, buna bağla. Ali babanın gəlsin, oxşuyur. Mr. Van, işə başlayaq. Bulun, sizə bu qədər pul. Hə, pulunuz var. Çamadanınız doludur, kifayət qədər. Hə. 35 min dollar, brad. Uy, çəkisindən bildilər ki, 35 mindir. Sən yaxşı adam, sən genli. Bu sənin məhsulun. Həl paketə 1 kilo. 1 kilo 2 funt. Yoxlamaq istəyirsən hansınıza? Həh, nə oldu? Yoxladılar. Okeydir hər şey. Baxışına bax, xiyarın. Aha, nə oldu? Okey. Всё, mən şad olmaq. Növbəti dəfə həcmi çoxaltmaq. Sizlə iş biri görmək zordur. Ay, sənin əlim havada qaldı, panyatqasız. Baş əyir hələ. Oğreş. Johnu sevirəm də. Cındır da olsa Johnu sevirəm. Adam çox xiyardır bu Joe. So, getdi, qaldı dəyişək məhsulu və salam. Mən 5-ci nöqtəmlə hiss edirəm ki, bu avanturada nəsə bir pox var, axırı yaxşıya getmir. Məncə bunun əlini alacaqlar bunu, ya da pulunu alacaqlar, ya məhsulunu. Ay... Sımkaları atın, biləm nəsə var məlizim sənə. Ooo, nə qəş ayaqqabılar. Aaa, bu polislər deyil amıq. Ux, başladı diviş. Mənim silahım. Oy, başlayan kimi dalımı deşdilər. Oy, cana baxmadım. Ay da, bağışlayın bəylər, bağışlayın. Xanımlar və cənablar, bağışlayın. Bəylər deyəndə mən bu ikisinə müraciət edirdim də, yəni. Mənim kanalımı xanımlar da izləyir, yəni. Bu arada xanımlar bu saniyələri, bu momenti də yaza bilər rəylərə. Rəylərinizə ürək ataram. Buranı baxdıq, buranı keçirik.
Evet, kabağıma durmalıydın da. Yas. Tövbe bilet şey. Oş. Of, ne oldu la? Ne vardı zala? Silahımdan başka iş ne yoktu? Var hala, var var. Mən yeriyen silah şeyim de mağazası. Gözleyin. Mənim maraqlı prosto bu dindirestler kimdir? Bu, mənə elə gəlir ki bunu pulu veren adamlardı bunlar. Aha, mən necə əyilim indi? Əyilmək yoxdur amıq, bacarmısan əyilməyi? Göründüyü kimi bacarmır. Mənə elə gəlir ki bizə pulu veren adamlardı bu. Bunu eləyiblər ki biz pulu qaytara bilməyik, borçlu olaq. Bizi asılı hala salsınlar, yəni məntiq odur. Mən də cındır mafiya olsaydı mən də elə eləyərdim. Məntiqdir da, yəni siyasət. Ux, nə deydi başına. Dava, getdik, qapı. Şad oldum, mən də Vito. Bu kim dala? Çinli dala o. Çinlilər nə daxilisi var, ala? Haradan, amma, hə, buradan. Hə, yox, bizimkidir bu. Aha, təsarifatından deydi bir dənə. Nəcə bölmədin, ala? Mən sənin yerində olsaydım, ölərdim. Bir dənə təsarifatdan dəyən kimi bilsəm nə ağır vurur. Adi bir dənə təpik dəyəndə nə olur? Yəqin ki elə bir dostunuz var sizin hansı ki zarafata təsarifatınıza təpik qoyur ya yumruq qoyur yavaşsa da təbii ki. Prosta cındres yavaşca qoymaq istəyəndə çox bərk qoyur, sonra həyatın mənasını başa düşürsən qısa bir müddət ərzində. Hə, yəni hamının elə cındır dostları var. Həmin o cındır dostlarımda deyərdim ki işarəliyim burada, amma yox işarələmək funksiyası. Ona görə də bu momenti kəsin, TikTok'a qoyun, dostunuzu işarəliyin. Ən yaxşısı odur. Aha, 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 oğur işlər burada, oğur işlər burada. Surprise, oy, mən lompa çetəm. Va, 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 bir yerdə da, ay, nə var ya, bunlar nə pis belə incidir, ey. Siz hansı güllə, siz nə güllələrlə, siz başa düşməm, duzlu güllələrlə gülləliyirsiniz. Vurursuz hələ çox incidir, ey. Duzlu güllələr nə dala? Mən də düzəltdim. Buna bax, buna bax. Gözləyin, düşün hamınız, mən o maşına minmək istəyirəm. Gəlmə. Hala, silaha bax, bir dənə düz qoymadı da. O, nətər? Hardan? Uy bilə, nə pis elədi ala? Şu qapın yarısı qırıldı. Uy, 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 hardan? Gördüm. Uy, ala, bu bucaqdan dönə bilmir. Nə qış et, al, tatap, tap. Səsə bax, tap, tatap. Tatap. Nə qış et silahat, ala, tatap. Çox, çox nejni vurur. Tete'nin sevdiği yoğurt gibi nejni. Yok ha, Tete yok. Babaşın. O, signal da var. Ne geçer ta la? Vso. Hoşuma geldi maşın. Qara Volga yoxşuyur. Elə. Çorn... Şey, bir dənə belə bir film var. Rus filmi. Çornaya Molniya deyəsən. Səhv eləmirəmsə. Şeydir. Maşın orada uçur. SSR dövründə eksperimental maşın düzəldirlər xüsusi mühərriklə. Onlar bizim arxamızda düşüblər. Ay bilə, nə var bu? Amıq, azca narkotika görə bunlar niyə belə elədilər? Elə belə anasını bacısını aparmışam. Elə şey deyirlər ki narkotika aparmışam. Söndür mahnını. Mahnı, mən retro mahnıları sevirəm. Ona görə də qoyub mahnı oxuyur fikiri fikiri da ya unutmuşam ki o mahnılara görə videolar var, təlif gəlir, təlif haqqı gəlir. Hə, düzdür bu arada, videolara mahnıya görə şey gəlir mənə, strike gəlmir, yəni ziyan yoxdur kanala. Sadəcə bəzi ölkələrdə video bağlanır, o da ki mənim videoma ziyan eləyir. Orqanik şəkildə videonun baxışları böyümür. Bu arada kiçik bir marketing dərsi deyim, orqanik artım var, bir də ki reklamla ödənişdə artım var.
Orqanik artım, məsəl üçün bu videonu təsadüfən tapanlar və ya kanalıma baxanlar baxırsa, videonun sayı, baxış sayı artırsa orqanikdir. Əgər mən bunu reklama qoysam, ödənişli şəkildə və baxış artsa, o artıq orqanik olmur, o artıq ödənişli olur. Nə danışır, nəsə pox var işdə deyir. Allah yenə səhv getdim arasa. Bilə, ala körpün üstünə çıxmaq lazımdır. Ala nağarıram ala, nağarıram ala. Bu şəhərə məni qədər ziyan vurmuyor heç bir mafiya. Талончиками, когда нас чуть не угрохали, пока мы мочили того жердяя на Сент-Айленде. Ладно, ладно, хватит. Ne danışırlar? Hə, Vito buna söz soxdu da, deyir səndən xeyir gəlmir bizə. Nə deyir, nə tər yəni, deyir o talonları, benzin talonlarını satanda məsəl üçün. Düz də, o cındır, bu cındır tapşırığı vermiş də bizə benzin talonlarını get sat. Ay bilə, yadıma düş də, bu oğraş deyə onu eləyən. Biz 8 il bu cındıra görə türmədə qaldıq, 8 yoxsa 4. Bilə, gendi deyə, çıxart silahını başına vur da, başına çək də, bilə. Gözlüm maşını mənimsəmək istəyirəm. Yolda şey var. O Optimus Prime, oğraş da Optimus Prime. burada var maşın təmir yeri. Maşını düzəltdirərdik. Düzəltdirib şəxsiləşdirərdim maşını. Məncə bu 4 nəfərlik belə bir maşın yaxşıdır. Özü qara maşındır, mən mafiya cool maşındır da. Əsl belə döyüşə ölümə gedəcək maşındır da. Həm bir sürü meyit daşıyan oxşuyur, işimizi asanlaşdırır da. Bizim düşmənlərimizin meyitlərini daşıyırıq, zırt, zırt. TikTok mahnısı, o bir meyini. Salam, bəylər. Necəsiz? Keç, panyat qasız. Verdi. O, dostlar bundan. Ax. Oy, belə nə zor da bu. Davay, gir, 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 gir. Oyun məni xaincəsini atdı və yenidən restart verməli oldum. Aha. Aha, bir yerə gətirdik, satdıq narkotiklərdən. O deyir, səbir ol, burun oyla, deyir, nə sevinmirsən, nə o boyda pula? Deyir, yox, gözü qoy, burun oyla ödəşək sonra. Aha, ikinci yer apardıq. Aha, puldur. Qəşək. Satırıq. Tək-tək, pulumuzu alırıq. Ooo, qəşə yaşayırıq, ona sevinirik. Bu arada yolda bunlar danışdılar ki, narkotik alacağımız haqda kimsə məlumat aldı, ona görə bizim üstümüzə gəldilər. Yəni, kitaylılar deyildi onu eləyən. Bu nə də la? Aha, kimsə məhsulumuzu bəyənmədi. Bunlar bəyəndi. Ooo, buna bax. Oh, pul de, pul gəlir hər yerdən. Polislər. Siz də almağa gəlmişsiniz. Aha, bəylər, gəlin, alın sizə ayaqqabı, al bunu, arvadına don alarsan. Va, bir də görməyə, yaxşı. Sağ olun, bəylər. Minnətdaram, minnətdaram. Davay, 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 uçdum buradan. Yatıblar, ala, yorulublar. Bütün gün işləyiblər də. Xanımlar da apardıq özümüzlə kafeyə. Yox, aparmırıq. Nə qəşək gəzirlər, 3 qardaş. 3 bes pantovu qardaş. Təbii ki, qardaş deyirlər. Fəsil 13. Əjdahanın ortaya çıxmağı, əjdahanın peyd olmağı, Johnun kravatı, kravatı yox, 24 sentyabr 51, Johnun ünvanı. Nə, çay pulu da verməyəsən, çay pulu nədə la? Yox, ancaq vodka pulu. Ooo. 500? 500 amıq. O boyda getməyimiz 500. Bu nə jurnallardır. Sən nəsən? Bizə piraşqı söz vermişdir orada qızın biri. O piraşqı gözdə ala. Piraşqı verən, piraşqı söz verən qız budur bax. Mən piraşqım anas.
Nice, başa çıktım. Piraşka alamayacağım onu. Bacarmır pişirmeyi. Barbaro'nun xiyarxanası. Vito, Genri'di, bizim problemimiz var. Nə problemi, ala? Eddie idi bizdə, Carlo bildi və Eddie'nin adamlarını göndərdilər ki, Dolia üçün. 60 min. Nə 60 min amıq, nə eləyək? Bilmirəm, biz Bruno'na da ödəşə bilməyəcəyik. Gəl parkda görüşək, telefon söhbəti deyil. Ooo, biz bunu mafiya babasından gizlin eləyirdi axı. Bu da adamları öyrənibdi. Adam göndərdilər ki, Eddie'ni göndərdilər ki, şeydi. Get bizim Dolia'nı gətir. Blə, pox poxa qarışdı ki. Nə oldu? Hara baxırsan? Ha, dayan, paltar... Oş. Get da buradan! Ayda! Demə ki, qapıda ilişdi... Yaxşı ki, belə bir tema var. Aha. Aha. Bla! Poxa çıxdım. Ay bla, indi mən belə şəkildə çörə bla. Alana pes panta vəziyyət. Tursiq markada çölə çıxmalı oldum. Gedəyə, gedəyə. Ayda, nə bez panta vəziyyətdir. Aç görmə, qarajı nəyim var burada? Anı mənim maşınım. Təmir elə bunu. Təmir elə, dəva, getdik. Buna bax, nə bez pantov görünür. Getdi. Oy, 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 getdik. Maşın çox həssasdır. Ona görə gerək... Buna bax, buna bax, buna bax, buna bax. Gerek bir tane 4 nöfərliyi maşın götürürüm, onu, o daha ağır gedirəm, onun idarəsi daha rahatdır da, yani. Məncə ona belə toster qoysaq kapotun üstünə. Oy, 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 keçdim, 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 saxla. Təkərlərimi necidir o? Yox, yox, şükürə. Heç ara dəyməmişəm, mələk. Hələ... Fikir verin, oyun, oyun, oyun elə bil, nə, mənə qulağa sığır. Gözlürd ki, oradan septem nədəsə desin, onun tərsini eləsin. Eh. Nom, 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 aya, maşın niyə axır? Niyə axdırır maşın təkərəri? Bax, yolu keçməməliydin orada. İt qızı, it. Bax, niyə yolu keçirdin orada? Nə oldu? Ha, gəldik parka. Buna bax. Tursik Maykada. Nə baş verir al orada? Nə oldu ha? Genrin putulkada otururlar. Ala, o Genri'di. Nə oldu ala? Genrin ağırırlar, çırpırlar. Niyə döyüs? Bıçağla! Blə! O nə dala? Çinlilər dala. Çındırlara bama, çıplat, şişiyenlere bakı et dal. Bula, buna bak. Ay bula, yazığı çırptı, bıçakla dövürdüler Bıçakla doğruyurdular. Çındıra bakı ya. Öldü eləmə, Genri. Blə, Genri. Vito, öz gözlərini inana bilirsən. Pul da yoxdur. Pul da batdı, Genri də getdi. Blə, çox pis deyirdilər, çox acımasızcasına. Gör, gedək. Polislər Genri'nin işinə baxar. O cındırı öldürəcəm, bax o. Bu, bu, bu nə bax? Buna bax, ay sənin, ay! Of, mühərrim xarab oldu.
полагается штраф. Ала, кет. Кет, да, да, сана, а, о, о, дзерманы сан. Черт возьми, Дита, потеряли. Вонун изни тирдик. Oyunun cındırlığına bak. Ay, del insanı. Ne bak bu cındırdı, bak bu cındırdı, bak. Aslında Vito da məntiqli deyir. Vito ilə job dəqiqimizə... Sənin, ay blə, sənin təkərlərinə... Sap. Neysə. Ya səbir, ya səbir, ya səbir. Blə, o gün əsəb eləyirəm mənim. Bu maşın cındır maşındır, blət. Mən bu maşının nəyini tərifləyirdim. Vonun arxasıca gedək. Gedək də Vonun arxasıca. Gedək Vonun. Vona mən yarasa supu yedizdirim, o da baxsın. Prosta təbii yolla yedizdirməyəcəm də o yarasa supunu. Arxa girişdən yedizdirəcəm ona. Qaynar qaynar tökəcəm ona. Nəysə şey... Gene Vito ilə Job dəqiqə şokdadır ki, insanı öldürməyin yolları var da. Yəni güllə vurursan ölür. Daha o qədəm də acımasız yox ki, ət bıçaqlarından 10 nəfər vursun, onu şeyləsin, doğrasın. Ha, bu xiyar bizi görmür. Maşını çox yaxın sürməməliyəm. Çox aralı da sürməməliyəm. Yaxşı. Bayağı o oyun nətər cındırıq elə də. Mühərrik xarab oldu polis maşınına görə. Üstəlik polis saxlayıb cərimə yazır. Cərimə yazana qədər də bu xiyar çıxdı getdi. Aha, blə, yazıq Henry. Cındır da olsa həmən ölümü arzulamırdım onu. Ha, biz onu tapdıq. Getdi onu öldürək. Pullarımızı götürməmiş. Gözdala, bizə dəstək lazımdır. Gary'nin yanına gedə bilər və ya adamları məhv edə bilər indi. O! O, o, bizə seçim veriblər. Mən təbii ki, Tursiq Maykada oraları dağıtmaq istəyirəm. Çox səviyyəsizləsinə görsəndirəm Tursiq Maykada. Amma nə qayraq, olanımız odur. Bağışlayın, bura ancaq klublar üçün, klub üzvləri üçün, ala bilət sənə klub üzvü. Qulaq asa bilərsən amma amıq bir dənə mənə, yox, görmüsən Genri ilə nağaribular. Hardan? Mən əslində Genri'dən elə də xoşum gəlmirdi, ona görə də çox da tın da onun ölməyi mənə. Prosta, prosta. Cındırlar bizim pullarımızı götürüblər. Bizim isə borclarımız vardı. Bu xiyarara bax, ya. Oy, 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 oy. Xiyara bax, hardan çıxdı o? Bir dənə qaldı, bax. O da məni öldürsə indi. O da məni öldürsə indi. Nə qədər gülərəm, ha. Hehehehe. Tam nöqtədən. Aha, mənə Thompson lazımdır. Bax, bunu. Gəl, bunu götürək. Bunu götürək. Bunlardan bunlarda çoxdur. Güllə doldurmuş olaraq qaqras. Nasıl sual? Hə, burada. Hardan girdiniz biz? Hardan girdiniz hala? Hardan gəlirlər yenə? Oş, oş, oş. Ala, nə oldu? İki gülləyə canım belə tez gedir. Ürəyimin döyüntüsünü götüm değiştirəm. Hə, bu tərəfə getməliydim. Yol göstərin, dava. Dava, aç görək. Ama bax, ət bıçaqlarından bilet bizə doğrayacaqlar. Əblə. Genrin çox pis öldürdülər. Buna bax, bunlar nə bicdə?
Bana ne bizde? Bütün asab oldum ha. Bu oyunda ne gelirse bize renkli milletlerden gelir de. Bunlar sarı millet gedir. Yani xariciler buna oy kırırsa. Sushi məhsulu bilet. Ah. Bu haradan çıxdı? Ağ idi deyə görmədim. Bax, nə gəlirsə ya qaralardan gəlir, ya Meksikalılardan falan gəlir burada. Sundura bax, ya da ki bunlardan gəlir. İmigrantlardan gəlir nə gəlirsə. Güllələrim qutardı ala. Pırt pırt eləyən silahda güllə qutardı. Joe, sen orada bir tane adam öldürebilmirsen sə. Biz necə keçəcəyik o bir tərəfə? Mən onu deyirəm. Qoyara bax. Vso. Qaldı kimsə? Hə, qaldı. Burası da Joe Çolaq bir tanesini öldürebilmir də. Bunu bir tane papadan ya qoya bilmir də bu ayaqdan. Özünü hər cür biyabır eləyir də bu. Joe. Bu nədir? Göt də bu silahı. Ha, bunun gülləsidir. Oo, mən də silahı unutmuşam tamamilə. Belə silahın olduğu vəbşə yadıma gəlmir mənim. Gəlir, yəni unutmuşdum da istifadə eləməyi. O cındır hanı bilir baltaladan oğlanı doğradan. Bu kim də lan? Nar. Yaxşı, adi adamdır, buna dəyməyək. Bu ne dala? Böyle otaq olur. Ha, lifte gedek deyir. Hani lift? Ama bu liftdi. Ala bilet. Mən hardan bilim bu liftdi. Yaxşı yaxşı deyir. Sus. Onlar çoxdurlar. Gel onları təmiz götürək aradan. Ama alınmayacak. Mende sesli silah yok da. Sessiz ölüm. Fısıldayan ölüm. Şşt, getdi. Biri getdi. Onun silahına bax. Drabaş. O birisi xiyar anı ala burada. Burada bir tane de xiyar var idi. Ay Ching Chong kardasan. Burada bir tane Ching Chong var idi. Ona bak buradaki Ching Chong. Buna bak. Xiyara bak özü mənə deyir səssiz gedək. Özü də qabağı qaçır. Oh, molotov kotletleri. Granat. Molotov kokteylleri. Güllə. Oh, jurnal. Mən təbii ki buna baxacağım ama sizə göstermeyeceğim. Yarım saat sonra qayıtdım. Təbii ki siz bunu fərqində olmayasınız. Qəşən şəkil idi. Ne oldu Allah? Kim görür bizi? Deyir bizi kimsə görür. Oyun mənə heç sürü göstərməyib ki, mən buradan sonra hara getməliyim. Bu xiyar burada durub da düzdür. Prosto bu xiyarın qabağında bir siz nə qədər adam var? Ən yaxşı yolu bu deyir. Kim qaldı? Deyir düşün nəsə, amıq nə düşünüm. Oy, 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 çox pis vurdular ya. Çox pis deyir ya. Xiyarlar nə yiyiblər ya. Canları yoxdur, canları yoxdur. Amma it balaları elə, oy bilə. Nə oldu, neçəsini öldürdüm? Mən bundan əlləşməkdənsə belə eləyim. Uf, ay bilə başında partladı ala.
Все, кто-то-лар? Ne zor dala, bundan yine var. Çinlilere karşı qumbara çok babat şeydi, ha, öz aramızdı. Ayda çok pis səsləndi, eləm. Ay bilə, çok pis səsləndi. Çok çok özür istəyirəm, videomu izleyen çinliler varsa. Çok xoşbəxt ölüb, bir dənə fikir verildi. Qumbaranın əlindən öldü, yəni xoşbəxt öldü, risk öldü. Aha. Dur sıkmaykada gönəbs görünür. Nə lazımdır sizə amıqlar deyir. Al, gördün nə lazımdır? Səncə nə lazımdır? Biz bilmək istəyirik dostumuzu niyə öldürdün? Və pullar, ondan götürdüyüm pullar. Seçimim yox idi. Sizin dostunuz suka idi. Nə dördü nə? O nə deməkdir? Genre Tomasino deyir, bizim adamlar məlumat verdiler ki, Genre sukaladı bu müqavilə şeyini. Deyirsən, Genre sukaydı. Haa. Haa, yox, boş-boş şeylər daha mənasızdır. Aha. Neyse deyir, siz əvvəldən poxuydunuz da, sizin ancaq başınızı, bizi başımızı bəlaya salmışsınız ancaq. Neyse, pullarımız anı deyir. Yoxdur burada artık. Nə? Aradadılar ama sən ananı, deyə bilmərəm. Deməsən, sənim dəqiqə sarı bir mazgı bütün otağa yayılacaq. Mən desəm, məni öldürəcəklər. Deməsən də öldürəcəyik səni. Axıyar sən. Bırakmaqsan onu. Ya belki deyə danışacaqdı. Ay yox, cəhənnəm. Onlar dözümlüdürlər bilet. Yaxşı, G7 polislər gəlməmiş. Bilə, deyir genri doğuşanıydı. Deyir, bu narkotik aldığımızı sukalamışdı harasa. Göy bunun adamları xəbər edib bu barədə. Ki, ayağı qaldı orada, onu bax. Neyse. Deyir ona gördü öldürməliydi, aradan qaldırmalıydıq Genrini. Deyir nə demək istəyən, biz zavoddan çıxan kimi bu bizə hücum elədilər, onlar da siz idiniz. O da deyir, yox edir, biz özümüz niyə özümüzü təhlükəyə atırıq? Sizdən ancaq bəla gəlib bizim başımıza. Nə mala? Uf, bu nə dala? John'u ev atarım. Ne mühteşem. Gözümden bu kapını açayım ben. Ha, biraz sabırlı olun. Vav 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 vav. Sürdü amıq maşını. Fil filoya bax ya, ölmüşdüm az qala. Dörd ulduz eğer, dörd ulduz və polislər mən küçəni dəyişən kimi yox oldular. İndi prosta axtarılıram. Bir tapar məni evə. Ay bilə, vəziyyət pox idi elə. Aha, bilə, gəl bu barədə danışmayaq, evə getmək istəyirəm. Joe da bileti altına batırdı, deyir, ev apardı mənim prosta. Yazıq Joe, yazıq Joe da doydu bu şeylərdən. Mənasızdır da fikir, Kitay mafiyasından qırışıq bir bölümdə. Belə baxanda bu oyunda kimlərlə qırışmamışıq. İrlandılarla qırışdıq, qara dərlilərlə qırışdıq, özümüzünkilərlə qırışdıq. Bir dənə kitaylılar qalmışdı, onlarla da qırışdıq. İndən sonra daha Rolton ala bilməyəcəm onlardan. Yoxsa Rolton, ala yox, Rolton Karyalılarım. Bunların deyil Rolton, pardon. Gör bomba zarafat eləmək istədim, alınmadı da. Ay bilə, bu yer, bu təkəri tabutda. Sürmək olmur, yox deyə sürəti. Polislər də çatır.
Döndər amıq, döndər tabut. Nə gözəl. İndi deyəcək mənim evimə polis aparma, polisləri itir sonra. Mən bu sürətlə yetər itirim polisləri. Nə bax? Nə bax, buna bax. Бля, бу иш пох иде лапа бәлдән. А генри өлү, пул юкту. Овайда китайлары кырмышык. Билсәләр ки Карлоданык, элә билсәләр. Мухариба олазак. Паха чишмиш, брат. А, Карло да буны өйрәнсә, биз... Бәс генри хаккадан Крис олсайды. А, йог, ола билмәс. Элә дем амык. Гэ биринзи бурун ойна чүн пул тапмага чалышак. Хәлл элиярик. Бүгүнни бәст. İçməliyəm, brat. Sabah səhər eləyəcəm. Zəng eləyəcəm, həll eləyərik. Yaxşı. Davay, Vito. Ehtiyatlı ol. Belə bir də öz evimə qayıtmalıyım, eləm Allah.